İlahi əllərimizi xanım Zəhra hörmətinə sinələrimizə boş qaytarma. İlahi və Rəbbim xəstələrimizə, nəzərdə olan xəstələrə, məndən dua istəyən xəstələrə, yaralı qazilərimizə şəfaya acil mərhəmət elə. İlahi əsirlikdə olanlar, özü dara düşənlər, işi dara düşənlər, məhbus olanlar, Allah İmam Musa ibn Cəfər ağa hörmətinə, xanım Zəhra hörmətinə tezliklə onları azad elə. Qərib yerdə olanlarımız var, İmam Rıza əleyhissalam hörmətinə, xanım Fatiməyə Zəhra hörmətinə Allah o kəslər ki ruzi dalıcan gediblər, yol çıxıblar, hərbi xidmətdədirlər, vətən keşiyindədirlər. Allah hamısın səlamət elə. Tezliklə öz əzizlərinə qaytar cinan. İlahi və Rəbbim, qəbrimizin əvvəl gecəsi bizi Əli əleyhissalamın vilayət nurundan ayrı salma. Bizi Mövla Əmir əl-Möminin Əli əleyhissalamın vücudunu başımızın üstünə gətirməklə bu dünyadan apar. İlahi, işlərimizin, ömrümüzün aqibətini xeyirlə xətm elə. Hər kəsin nə duası, mətləbi varsa inşallah xanım Zəhra hörmətinə onun üçün qəbul elə. Müşkillərimizi, çətinliklərimizi bizim üçün həll asan qərar ver.